vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə may ayının 16-sına olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Gün ərzində bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Şimal qərb küləyi axşam cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-12, gündüz 14-19 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, lakin gündüz bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 18-23 dərəcə isti olacaq. Qarabağ bölgəsindən bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10, gündüz 17-22 dərəcə isti olacaq. Mərkəzi, Aran rayonlarında ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Duman müşahidə olunacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 17-22 dərəcə isti olacaq. Cənub bölgəmizdə hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-11, gündüz 15-19 dərəcə isti olacaq. Şimal bölgəsində yağıntılı hava olacaq, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qar yağacağı ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 15-20 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.